təlimdən sonra biliklərimizi yenidən təzələməyimizə kömək eləyəcək, həm də öz üzərinizdə daha çox işləyəcək, özünüzü inkişaf elətdirəcək və ya nəyisə daha da dərindən araşdırmaq istəsəz, bunu eləyə biləcəksiniz. Öncəliklə mövzumuza keçid almamışdan əvvəl sizə sual vermək istəyirəm. Siz mövzu başlığından nə anladınız? Sərhədsiz buqalamun nə deməkdir? İstəyən səsini aça bilər, istəyən çataya. Sərhədsiz buqalamun nədir? Cavab vermək istəyən varmı? Yəni sərhəd tanımayan. Aha. Gözəl. Başqa? Çox sağ olun Filiz xanım cavabınız üçün. Aha. Adaptasiya qabiliyyəti yüksək olan. Əla. Başqa? Fikir olan varmı? Zaten orada bir cümləmiz var idi. Sərhədsiz buqalamun ardınca da bir cümlə yazılmışdı, yadınızdadırsa. Sərhədləri olmayıb, hər kəsə icazə verib, sərhədlərini əzdirib, özünü dəyişməyə məruz qoyan super, uzer yazılan bilmirəm kimsiz, amma möhtəşəm cavab, bəli. Baxın, əgər cavablar bitdisə, mən sizə fikirlərimi bildirim. Deməli, sərhədsiz odur ki, yəni bir çərçivən yoxdur sənin və sən başqalarına uyğunlaşa öz sərhədlərimi pozursan. Öz sərhədlərimi pozduğun üçün də sonradan da deyirsən ki, mən heç kimə lazım deyiləm və ya mən hamını məmnun edirəm, amma öz içimdə məmnun olmuram, tətmin olmuram. Niyə? Çünki o qədər başqalarını məmnun eləməyə başım qarışıb ki, heç özüm yaddan çıxmışam. Belə olan halda da nə olur? Biz bu qələmun kimi rəngi dəyişirik. Yəni, tutalım ki, mənim adım Lalədir, mən gedib Firəngizin yanında oturanda, mən Firəngizin xüsusiyyətlərini daşıyıram. Firəngizə xoş gəlmək üçün ona xoş gələcək hərəkətlər edirəm. Sonra gedirəm, tutalım, Əli adlı bir dostum var, gedirəm onunla danışanda, mən ona xoş gələn şeylər eləyirəm. Yəni, burada nə baş verir? Mən başqalarına xoş gəlmək üçün özümü dəyişdirirəm, öz sərhədlərimi pozuram. Biri mənə yanlış eləyəndə deyirəm ki, o mənim həyatımdan çıxar. Ona görə də dözürəm və ya görməzdən gəlirəm və ya susuram. Çünki itirmək istəmirəm. İtirmək istəmədiyimiz şeydə də, yəni biz bir söz var, deyir başqalarına hər hə, özümüzə nədir? Kim deyər? Belə bir deyim var. Başqalarına hə demək, özünə nə deməkdir? Görüm auditoriya məni dinləyirmi? Biz başqalarına hə deyəndə özümüzə nə demiş oluruq onda? Əla. User, adınızda zəhmət olmasa deyə bilər, sizə user deyirəm. Əla. Bəli, biz başqalarına hə dedikcə özümüzə yox deyirik. Ona görə də bugünkü mövzumuz nədir? Sərhədsiz buqalamun. Çox uzatmadan keçid almaq istəyirəm mövzumuzun digər etaplarına ki, sizə daha da cəlb edici və maraqlı olsun. Deməli, bəs yaxşı. Biz dedik ki, biz öz sərhədlərimizi pozuruq, biz başqalarına uyğunlaşırıq, başqalarını məmnun edirik, amma bunun içində özümüz məmnun olmuruq. Sadəcə başqalarına xoş gəlsin deyə yaşayırıq. Gəlin görək buqalamun rolu nədir? Buqalamun rolu odur ki, gündəlik həyatda biz bir çox insanı daxili və xarici mühitinə uyğunlaşmaq üçün xüsusi maskalar taxırıq. Yəni, nə edirik? Qəbul olunmaq üçün. Yaxşı, sual verəcəksiniz ki, bunu biz niyə eləyirik? Niyə sərhədlərimizi pozuruq başqalarına xoş gəlmək üçün? Çünki biz qəbul olunmaq istəyirik. Biz tərif qazanmaq istəyirik ki, o bizə xoş söz desin, o bizi qəbul eləsin. Tənqid olmaqdan və kənarlaşdırmaqdan qorxuruq ki, birdən o məni tərk eləyər, o məni atar və mən tək qalaram. Bəs yaxşı ki, görə bu maskalanırıq. Bunun qiyməti nədir? Başqalarının gözləntilərinə uyğunlaşmaq, öz rənginizi gizlətmək bəzən ağır belə deyə fəsadlar törədir. Yəni fərdi rənglərin və fikirlərin solması artıq bizim öz fərdi rənglərimiz, fərdi fikirlərimiz olmur. Özümüzə məxsus heç nəyimiz olmur. O qədər yoğunlaşdıq ki, özümüzü unuduruq. Daxili dünyamız və mənliyimiz yox olur. Yəni bizim özümüzə aid bir həyatımız olmur. Biz çünki daimi olaraq başqalarının nə etdiyini, nəyi necə gördüyünə baxıb biz öz həyatımızı sorğuluyuruq. Öz həyatımızı o formaya, o şəklə salırıq. Bəs yaxşı, gəlin görək özümüzə hansı sualları verməliyik. Əgər sizdə sərhədləriniz pozulursa, baxın, bu qrupa aidsinizsə və ya düşünürsünüzsə ki, qoy yoxlayım görüm mənim sərhədlərim pozulurmu? Onda özünüzə bu sualları verin.
Niyə bəzən öz fikrimi açıq şəkildə deməkdən çəkinirəm? Kim deyə bilər bu suala cavab? Ümumiyyətlə, sərhədləri pozulan insan kimdir burada? Etiraf eləyə bilərsiniz, yəni çox maraqlı olardı mənə də. Səmimi şəkildə gəlin söhbət eləyək. Səidə xanım, hə, lap gözəl Səidə xanım. Deməli, sual verdim sizə. Sualı təkrarlamamı istəyirsinizmi, yoxsa cavab mı verirsiniz? Sual nə idi? Niyə bəzən öz fikrimi açıq şəkildə deməkdən çəkinirəm? Kim deyər bunun cavabını? Niyə bəzən öz fikrimi deməkdən çəkinirəm? Məsəl üçün biz buradayıq, düzdür? Mən danışıram, təlimçiyəm. Amma burada hamı fikrini demir. Kimsə fikrini deməkdən çəkinir. Biz buna görə buradayıq da. Niyə çəkinirsiniz deməkdən? Şalə xanım yazır. Aha, buyurun. Məncə özünə güvənsizlikdəndir. Özünün fikrini ifadə edə bilməməkdən, buna görə də ən yaxşı halda uduzmaqdan, ən pis halda biabır olmaqdan qorxur. Özgüvənsizlikdən. Bir də zəhmət olub. Bir də təkrar eləyə bilərsiniz. Özgüvənsizlikdən sonra nə eşitmədim? Məncə özgüvənsizlikdəndir. Ən yaxşı halda uduzmaqdan, ən pis halda da biabır olmaqdan qorxur qarşı tərəf. Ona görə də öz fikrini ifadə edə bilmir. Ancaq durur, deyir nəsə olsa, başqalarının olsun, mənə heç olmasın. Çünki özünə güvənmir. Əgər özünə güvənsə, bütün gücü ilə atakaya keçər, ən yaxşı halda uduzacaq. Ancaq bunu eləyə bilmirsə, deməli özgüvənsizdir. Aha, yəni belə deyir, həm uduzmaqdan qorxur, həm biabır olmaqdan. Ona görə də əslində heç nə deməyərək də uduzur. Düzmü başa düşdüm Turan bəy? Bəli. Yəni, əgər bir hərəkət etmirsə, biri bir hərəkət etmirsə, bir özünü ifadə edə bilmirsə, istədiyi üçün barza apara bilmirsə, onsuz da bu adam uduzmuşdur. Yəni, özünü uduzmamış kimi göstərib özünə təskinlik versə belə bu uduzmuşdur. Bu, ən balaca auditoriyada fikir deməkdən də belədir. Yəni, özünü ifadə edə bilmirsə, yavaş-yavaş daha da özgüvəni azalacaq, bir nöqtədə sıfırlanacaq və hər kəs o adamı əzilmiş əncirə çevirəcək. Çox sağ olun Turan bəy. Deməli, burada fikirlər var. El insanlar özlərini yetərsiz hesab edir ona görə. Sosial fobiya, yox Səidə xanım, sosial fobiya bəzən olmur, o davamlı olur. Biz burada deyirik ki, bəzən niyə çəkinirəm? Biz burada sərhədlər mövzusundan danışırıq. Cansu xanım çox gözəl bir mövzuya toxunub, birdən məni daha istəməz. Bəli, deməli siz artıq psixoloji olaraq özünüzə bir sual verdiniz bu günləri və burada bu cavabları özünüz üçün yazmağınızı istəyirəm. Sualı da yazın, cavabı da və növbəti suallarımıza keçəcəyik. Bunu yazın, istəyirsiniz sualı da yazın, cavabı da, istəyirsiniz sadəcə cavabı yazın. Çünki sonra siz bunlara baxacaqsınız. Birinci sualımız nə oldu? Niyə bəzən öz fikrimi açıq şəkildə deməkdən çəkinirəm? İndi ikinci suala cavabınızı istəyəcəm. Niyə hər kəsi razı salmağa, hamıya xoş görünməyə çalışıram? Niyə hər kəsi razı salmağa, hamıya xoş görünməyə çalışıram? Ağlınıza ilk hansı cavab gəlsə onu deyin ya da yazın. Məncə bu onaylanmaq istəyi psixologiyası bunun özü bir əziklikdən irəli gəlir. Özünü onaylatmaq istəyir və bununla da özünün əzik olmadığını, özünün bir işə yaradığını isbat etməyə çalışır. Aha, çox sağ olun Turan bəy. Turan bəy yəni deyir ki, onaylanma dediyimiz təsdiqlənməkdir. Deyir, yəni başqalarının gözündə təsdiqlənmə ehtiyacı duyur. Ona görə belə eləyir. Başqa fərqli fikri olan varmı? Şalə xanım da deyir, təsdiqlənmək arzusu var. İlk ağlınıza gələn cavabları istəyirəm. Çünki bunu düşünərək cavab verməyinizi istəmirəm. Şuur altı səviyyədə, yəni ilk ağlıma nə gəlir? Avtomatlaşmış fikrinizi bilmək istəyirəm. Baxaq, başqa cavab varmı? Yox. Tamam. Və növbəti sualımıza keçirik. Niyə başqalarının istəkləri mənim öz ehtiyaclarımdan öndə dayanır? Niyə başqalarının fikirləri, niyə başqalarının istəkləri mənim öz ehtiyaclarımdan öndə dayanır? Sizcə niyə? Məncə bir neçə səbəbi olar. Bir, böyüdülmə qaydası, ətrafdakı mental düşüncə və dini düşüncə. İkinci, adamın yenə özünü isbatlamaq istəyi.
istəyi. Özünü isbatlamaq istəyir ki, yəni bax mən buna lazım oldum, bu gün bunun üçün iş yaradım, ancaq özünə dəyər vermir. Öz dəyərsizlikdən gəlir. Məsələn, bir mövzuda mən hər zaman birinci özümü düşünürəm. Birinci özüm yaxşı olmalıyam, sonra qarşı tərəflər. Bu özünə dəyər vermədəndir məncə. Aha, Turan bəy deyir özünə dəyər vermədəndir. Bir dənə çata baxım. Bu ehtiyac zaten hamıda yoxdur. Təsdiqlənmə ehtiyacı bir dəqiqə arxasında oxuyum. Maslow aid olma ehtiyacları məncə yox deməyi öyrətmirlər. Suallar mən həməxsus deyil, lakin insanları düşürürəm. İlk fikrimi bildirəcəm. Başqalarını əvvələ atmağının ən böyük səbəbi ailənin onu ikinci plana atması olacaq. Ola bilər Səidə xanım, olmaya da bilər. Amma biz bilirik ki, gəlin burada belə bir haşiyə çıxın. Biz bilirik ki, biz ailəmizdə gördüklərimizi kopyalayırıq, yəni təqlid edirik cəmiyyətdə. Əgər biz ata-anadan istədiyimiz diqqəti, sevgini, qayğını görməmişiksə, daimi olaraq özümüzü təsdiqləməyə ehtiyac duymursa, hansı ki, misal üçün atamız, anamız deyib ki, bunu elə səni sevəcəm, 5 alsan səni sevəcəm, 2 alsan sən mənim övladım deyilsən. Artıq biz deyirik, deməli, mənim sevilməyim üçün hansısa bir şərt lazımdır. Mən uğurlu olmalıyam. Və həmin insanlar başlayır çoxlu oxumağa, bəlirli yerə gəlirlər, yaxşı pul qazanırlar, bəzənsə, amma yenə də özlərini xoşbəxt hiss eləmirlər. Yenə də kiminsə gözündə onaylanmaq istəyirlər. Niyə? Çünki ata-analarının gözündə onaylanmaya ehtiyac duyurlar əslində. Və başqaları üzərindən bu təsdiqi ona görə götürürlər ki, başqaları, daha doğrusu ata-anadan gələn bu təsdiq olar. İndi bir dəqiqə çatı oxuyum. Deməli, bəli, yox deməyi bacarmamaq. Bəli, mən də elə düşünürəm. Ona görə sərhədlərini qoya bilmirlər. Çünki sərhəd anlayışı olmur. Səsim gəlmir mənim. Aha, bir də ailədə fərq qoyulan uşaqlar belə olur və s. Aha, gəldi, tamam. Sizin cavablarınızı oxudum. Keçirik növbəti sualımıza. Hazırsınızmı növbəti sualımıza? Siz səs verin ki, mən görüm ki, siz burada məni dinləyirsiniz. Çox yəni xoşuma gəlir ki, suallara cavab verməyə cəhd eləyirsiniz. Ən azından başqaları üçün başqalarını düşünərək cavab verirsiniz və yaxud özünüzü qoyursunuz, onların yeni empatiya qrup cavab verirsiniz. Bunlar gözəldir ki, əhatəvizdə belə insanlar var və görürsünüz və ya özünüzdə var və indi fərqinə varırsınız. Bunlar yəni çox gözəl bir şeylərdir. Tamam. Deməli ki, biz harada qalmışdıq? Axırıncı dəfə sualımızı verdik. Yəni, təsdiq ehtiyacı, baxın, belə bir məsələdir ki, kim deyə bilər, təsdiq ehtiyacı niyə yaranır? Bir dən bunu soruşum sizdən. Səsi açıb desəz, lap gözəl olar. Niyə insanlar təsdiq olunmağa bu qədər ehtiyac duyurlar? Niyə insanlar diqqət mərkəzində olmaq istəyirlər? Axşamınız xeyir. Axşamınız xeyir. Mən Maslow'un piramidasından yola çıxaraq qeyd edəcəm ki, Maslow özü də qeyd edirdi ki, hər bir insanın ən sonda özünü sübut və özünü təsdiq ehtiyacı lazım gəlir və yəni deyir, insanlar o zirvəyə çatdıqdan sonra artıq daha xoşbəxt bir həyat sürürlər də. Düzdür, bizim ehtiyaclarımız davamlı şəkildə dəyişildiyi üçün özünü təsdiq ehtiyacına qədər qalxıb, yenidən birinci tələbatlarımıza enirik, ikinci tələbat, yenə yeni bir mühit formalaşır və bayaqdan qeyd edirik ki, məsəl üçün, mühitdə niyə belə davranırıq? Bunun ən böyük səbəblərindən biri kənara çıxmaqdan qorxmağımızdır. Çünki kənara çıxdığımız zaman artıq həmin cəmiyyətdə qəbul olunma prosesi artıq baş vermir. Cəmiyyət tərəfindən qəbul olunmayan insanlar da artıq öz aid olma ehtiyacını tam şəkildə ödəyə bilmirlər. Həmin cəmiyyət onu qəbul etmədiyi üçün özünü tənha hiss eləyir və biz sosial varlıq olduğumuz üçün mən elə hesab edirəm ki, tənha olmaq artıq sosial ehtiyacımızın üzərindən xətt çəkir. Sosial varlıq olmaq düşüncəsinin üzərindən xətt çəkdiyi üçün yenə də artıq bir qopuqluq baş verir. Və həmin o qeyd etdiyimiz aid olma ehtiyacıdır, həmin o yerdə olan məhəbbətdir, sevgidir, digər ehtiyaclar da artıq ödənməməyə başlayır.
Çox sağ olun Səidə Yəni ona xanım. görə Çox gözəl. çox insan Aha, buyurun. məsəl üçün müəyyən nöqtədə etməyəcəyi bir şeylər də müəyyən mühitdə etmək məcburiyyətində olur. Bu iş mühitində də ola bilər, bu dərs mühitində də ola bilər və yaxud da ki, ailə daxilində ola bilər. Yəni müəyyən cəmiyyətdə müəyyən qəbul görülmək üçün müəyyən özünün qoyduğu sərhədləri poza bilir deyə düşünürəm. Hı -hı. Bu da təbii ki, ehtiyaclarımızdan irəli gəlir. Məsəl üçün, bir insan əgər iş yerindədirsə, o işini itirməmək üçün nə edir? Çox vaxtı belə deyək, qaydalara tabe olmağa məcburdur, amma özü olmağa da davam eləyə bilər. Sadəcə bu balansı tutmaq lazımdır ki, sən həm sərhədləri qoruya biləsən, həm də uyğunlaşa biləsən. Baxın, biz sərhədlər mövzusunda başqalarının sərhədlərində qorumalıq. Tək mənə olar, sənə olmaz məsələsi deyil də burada, yaxşımı? Deməli, növbəti sualımız, həyatımda nə vaxtsa özümü tamamilə itirdiyimi hiss etmişəmmi? Ağlınıza ilk gələn cavabları eşitmək istəyirəm. Kim deyər? Həyatımda nə vaxtsa özümü tamamilə itirdiyimi hiss eləmişəmmi? Yaza da bilərsiniz bu arada. Özünüzü tamamilə itirdiyiniz, hiss elədiyiniz vaxtınız olubmu? İtirmək deyəndə tam olaraq Siz necə başa düşürsünüzsə? Yox, o birisi sual sizin necə başa düşdüyünüz şəkildə yozulur. Sizin ağlınıza nə gəlir? Mənim ağlıma düzü belə bir şey gəldi. Yaxın mənə əziz olan bir insanı itirməklə bağlı təşviş yaşamışdım. Və onda artıq müvazinətimi itirmək, nə edəcəyimi bilməmək, təşviş yaşamaq kimi, yəni itirmək deyəndə mənim ağlıma bu gəldi. İtirmişdiniz həmin insanı, yoxsa itirmə qorxusu yaşamışdınız? Real itki ilə üz-üzə qalmışdı. Yəni həmin şəxsin səhhətində problem var idi. Amma şükürlər olsun ki, itirmədim. Və oxşar situasiyalarda da bəzən olur ki, real olmayan itirmə hissi gələndə eyni reaksiyanı vermə ehtimalım yüksəlir. Amma oradakı qədər həmin insan barədə yoxsa ümumiyyətcə itirmək qorxusu? Ümumiyyətlə insanlarla bağlı. Bir dostum ola bilər, ailənin bir üzvü ola bilər. Amma oradakı kimi artıq müvazinətimi itirmirəm. Çünki artıq mən fərqindəyəm ki, yəni real deyil. Maksimum dərəcədə özüm ən azından özümə təlqinlər eləyirəm ki, sadəcə olaraq düşüncədir. Bəs yaxşı, bu sizin yuxularınıza gəlirmi? Yəni, məsəl üçün, itirmə qorxusu yaşadığınız insanlar, dostlarınız, yaxınlarınız yuxunuza gəlirmi? Sonradan onlar üçün narahatlıq keçirirsinizmi? Mən yuxu çox görən insanam. Ona görə yəni mənim yuxuma gəlir. Bir insan haqqında məsəl üçün düşünsəm ki, görəsən necə oldu, həmin gün axşam mən o insanı yuxuda görürəm. Yəni yuxu olur. Başına bir şey gəlibsə, yoxsa gəlməsə də? Yox, gəlmir. Yuxuda da başına bir şey gəlmir. Sadəcə olaraq o insanı yuxuda görürəm. Adi, normal gündəlik həyatda baş verən bir proses kimi görürəm. Və ayılanda deyirəm ki, yuxuda görmüşdüm. Belə. Aydın. Çox sağ olun ətraflı fikirləriniz üçün. Biz çox uzatmadan keçək növbəti hissəmizə. Maraqlı müzakirələr gedir. Bu arada təşəkkür edirəm ki, bu qədər aktiv iştirakınızı, yəni aktiv şəkildə iştirak edirsiniz. Mənim bütün təlimlərimdə iştirakçılar həmişə danışırlar, yazırlar və bu çox gözəl hiss elətdirir ki, nə yaxşı bu ortamı yəni sizə yaratmış olmuşam. Deməli, niyə hamını razı salırıq? Gəldik növbəti mərhələmizə. Təsdiq axtarışının gəlin görək alt qatlarında nə var? Hamını razı salmaya çalışmaq sadəcə mehribanlıq deyil. Çox vaxt bizim daxili travmalarımızın və güvənsizliyimizi göstərir. Bayaq Turan bəy dedi, səhv eləmirəmsə ki, yəni özlərinə güvənmirlər, təsdiq axtarırlar. Bəli, biz hamını razı salmaya çalışanda, baxın, söhbət hamıdan gedir, kimisə tutan bir nəfər, iki nəfər yox. Yəni həyatımızda kimi tanıyırıqsa, hamını razı salmaya çalışırıqsa, bu mehribançılıq deyil. Bu daxili travmalarımızdan ya da öz güvənsizliyimizdən qaynaqlanır. İnsanlar öz dəyərlərini başqalarının rəyləri üzərində quranda onların daxili azadlıqları itir. Biz deyirik, azad olmaq istəyirəm. Bax, o azadlıq olmur onda.
və şəxsiyyət kənarların rəylərinin əsrinə çevrilir. Yəni mənim şəxsiyyətim haqqında məndən başqa hamı fikir bildirmiş olur. Və mən o fikirlərə inanıram. Niyə? Çünki sərhədlərimi pozuram. Çünki başqalarını məmnun etməklə məşğulam. Yaxşı, burada bir itirilmiş kimliklər məsələsi var. Yəni daxili səssizlik də deyirik biz buna. Burada nə olur? Biz başqalarının rəngini qəbul etdikcə, başqaları nə deyirsə, ona boyun əydikcə, ona uyğunlaşdıqca öz rəngimizi unuduruq. Və bunda da nə olur? Öz daxili səsimizə qarşı ən böyük xəyanəti göstərir. Deyir, insan ən çox kimə yalan danışır, bilirsiniz onu? Sizcə kimə yalan danışır insan ən çox? Stresli olan zaman baş verib, bayaqki sualımıza cavabdır. Kömək etdiyim dostlarım tərəfindən xəyanətə uğradığım zaman çox boşluğa düşdüm. Özüm bərpa etdim. Şükür ki, güclüyəm. Xiaomi 23122 PCD 1G. Çox sağ olun fikriniz üçün. Maraqlı bir təcrübədir. Məndə olub. Ən çox istədiyinə. Maraqlı cavablar gözləyirəm sizdən bu sualıma. Başqalarının rəngini qəbul elədikcə nə dedik? Öz rəngimizi unuduruq. Bəs yaxşı, bu insan ən böyük yalanı kimə danışırıq? Özünə. Mənim fikrimcə özümüzə danışırıq ən çox. Kimdir? Hansı xanımın səsidir? O Filiz xanım dedi. Sonra kim dedi? Filiz xanım dedi. Ayan xanım da deyir özümüzə. Necə? Bayaq qulaqçıqdaydım. Birinci mən səsləndirdim ki, insan özünə yalan danışır ən birinci. Rəham Ekbiyeva. Lap gözəl, çox gözəl. Ən çox istədiyinə, bəli, ən çox istədiyimizdə də danışırıq. Amma ilk növbədə insan özünə ən böyük yalan danışır. Çox düzgün. Niyə? Çünki bizim yanımızda heç kəs olmayanda da özümüz oluruq və özümüz olduğumuz üçün də biz artıq çox vaxtı biz deyirik ya, misal üçün insanlar bir-birinə yalan danışır. Əslində o bizim özümüzə danışdığımız yalanlardır. Heç kəs bizə yalan danışmır. Özünə yalan danışan insan zaten başqasına dürüst ola bilməz. Və ona görə də biz həmişə nə deyirik? Deyirik ki, özümüzə qarşı dürüst olaq. Bir sual verəndə, misal üçün mən burada sual verirəm. Onu bura yazmağa məcbur deyilsiniz, amma özünüzü etiraf eləməlisiniz. Qəbul olunsam da, olunmasam da, tənqid olunsam da, olunmasam da mən buyam. Mənim düşüncəm budur. Və mən öz daxili səsimə qulaq verməliyəm ki, məndə nə yolundadır, nə yolunda deyil. Bu mənim özümə elədiyim yaxşılıqdır əslində, pislik deyil. Amma mən əgər bundan qaçsam, mən əgər desəm ki, başqaları mənə bir don dikin, mənə bir dəyər verin, mənim dəyərimi müəyyən eləyin, mənim sərhədlərimi müəyyən eləyin. Artıq bu bilirsiniz necə olur? Elə bir ki, öz həyatının ipini vermirsən başqalarının əlinə. Qələmi versən başqasına ki, gəl mənim yerimə yaz. O da necə yazacaq bilmək olmur. Çünki bu sənin bədənində olan ruh sənindir. Və bunu səndən yaxşı heç kəs bilə bilməz. İnsanlar niyə psixoloqa gedirlər? Çünki biz orada özündən üzləşək. Gəl özümüzlə üzləşək. Çünki sən özündən üzləşməsən, özünə dürüst olmasan, mən də sənə kömək eləyə bilməyəcəm. Mənim verdiyim texnikalar, mənim verdiyim suallar, mənim verdiyim tapşırıqlar sənə effekt verməyəcək. Çünki sən özünə yalan danışırsan. Ona görə də biz nə etməliyik? Birinci növbədə güvənməliyik. Terapiyaya gedəndə güvənməliyik, təlimə qoşulanda güvənməliyik. Hər addımımızı güvənli atmalıyıq ki, özümüzə qarşı da dürüst olmağı bacaraq. Bugün bu məlumatlara güvənib gedib tətbiq eləməliyik. Araşdırmalıyıq da, bəli. Amma tətbiq eləməliyik mütləq ki, özümüzə qarşı daima dürüst olaq. Bəli, hər kəsə bəli deyəndə əslində öz əslinə qalanda biz öz xəyallarımıza, özümüzə yox deyirik. Gəlin görək, şəxsi sərhədlərimizi necə bərpa eləyə bilərik? Baxın, sərhəddə siz nəyə bənzədirsiniz? Kimin fikri var bu barədə? Yalan ayaq tutar, lakin yeriməz. Özümə yalan deyə bilmirəm. Hər şeyi şillə kimi vururam. Başqalarına da yalanın mənə uzaq olanları olur. Bu son cümləni başa düşmədim Səidə xanım. Başqalarına da yalanın mənə uzaq olanları olur. Yəni başqalarına yalan hansı səviyyədə olur? Yəni mən onu tanımıram və o anda qəlbini qırmaq istəmirəm. Bu formada yalan olur. Yaxın ətrafım zaten həm onun yaxşılığı üçün onun yenə də xətrinə dəymədən fikrimi bildirirəm. Tanımadığım insana məsəl üçün hər hansısa bir şey deyəndə belə o anda inkara keçib mənə aqressiv reaksiya verə bilərlər ki, bunu istəmirəm. Aydındır. Çox sağ olun fikriniz üçün. Deməli, keçirik
Şəxsi sərhədlərin bərpasına. Biz sərhəd sizin üçün nə ifadə edir? Bir-iki nəfərdən fikir almaq istəyirəm. Sərhəd nə deməkdir sizə görə? Məncə güvən deməkdir. Aha, sərhəd güvən deməkdir. Sonra cizgi xətt deməkdir. Aha, maraqlı yanaşmadır. Başqa nə deməkdir? Sərhəd sizin üçün nədir? Özünə hörmət, super Jalə xanım. Məsafə, super. Nə maraqlı cavablar gəlir. Hər kəslə məsafə saxlamaq. Başqa varmı? Başqa cavabı olan? Çox maraqlı cavablarımız var. Xoşuma gəldi. Fərqli cavablardır. Başqa varmı fərqli cavablardan? Sərhəd nədir sizin üçün? Sərhəd sözün özünü soruşur amma sərhəd nədir sizə görə? Hər kəslə məsafə saxlamaq, məsafə, özünə hörmət, cizgi xətt. Cizgi xətt yəqin ki, qırmızı xətti nəzərdə tuturuq. Deməli, şəxsi sərhədlərin bərpasında birinci punktumuz odur ki, sərhəd qoruyucu daxili qaladır. Baxın, hansı qalanı yıxmaq asan olar? Kim deyər? Hansı qalanı biz tez ala bilərik? İçdən fəth olunmuş qalanı. İçdən fəth olunmuş Sərhədi qalanı. olmayan. Yəni Filiz xanım deyir, fəth olunmuş qalanı. Sonra bir danışaq zəhmət olmasa. Sonra müdafiə olunmayan. Əksinə içdən fəth olunsa mənim tərəfindən, mən o qalanı müdafiə edə biləcəm. Amma müdafiəsiz qala, yəni mənim tərəfindən müdafiə olunmayan qala əlbəttə ki, tez yıxılacaq. Mən aha, içdən fəth olunmuş o mənada dedim ki, yəni içdən belə deyim də zəif qalanı. O mənada nəzərdə tutdum. Yəni artıq içdən məhv olub və artıq qarşı tərəfə belə deyim də açıqdır. super. Çox gözəl cavablarınız var. Həqiqətən çox xoşuma gəlir cavablarınız. Deməli, daha maraqlı cavablar var. Oxunmamış kitab olmaq. Bildiyimiz qalanı. Bu oxunmamış kitab olmağı başa düşmədim. Niyə yazmışdınız? Bildiyimiz qalanı, daxildən zəif olanı, daxildən zəif qorumasız olanı, qapısı açıq qalan maraqlı yanaşmadır, tanıdığımız qalanı. Supersiz. Hər birinizin cavabı əslində cavabımıza yaxındır. Bəli, sərhəddir. Deməli, sərhəd nə idi biz dedik? Qoruyucu daxili qaladır və biz bunu nə zaman poza bilirik? Nə zaman bunu yıxmaq olur? Zəif olanda, müdafiəsi zəif olanda və ya müdafiəsi olmayanda. Elə qalalar var ki, orada qaçıb gedirlər də. Baxın, deyək ki, müharibədirsə, qalanı əgər siz öz qalanınızı, öz yurdunuzu qoyub qaçıb getsəz, əlbəttə onu gəlib almaq asan olacaq. Sərhəd qoymamaq da belədir. Əslində sən öz qalavı tərk eləyirsən ki, gəlin kim nə istəyir eləsin mənə. Ona görə də deməli sərhəd qoruyucu daxili qalamızdır. O bizi emosional istismardan, tükənmədən qoruyur. Yəni kimsə bizi emosiyalarımızı ələ keçirib idarə edə bilməyəcək. Niyə? Çünki mənim qalam var, mənim sərhədim var. Özünü sevmə addımı var. Şəxsi sərhədləri bərpa etmək üçün nə edirik? Birinci sərhəd qoyuruq. Yəni daxili qalamızdır bu bizim. Ona görə özümüzü, emosiyalarımızı qoruyuruq. İkinci özümüzü sevirik. Sərhədləri müəyyən eləmək çox vaxt insanlar fikirləşir ki, mən egoist deyiləm, axı sərhəd çəkim. Yox, bu egoistlik deyil. Bu sənin öz daxili dünyanı qorumağın yoludur. Hə, sərhəd çəkəndə o demək deyil də sən başqalarını əzməlisən. Yox. Sərhəd çəkəndə o deməkdir ki, sənə xoş gəlməyən şeyləri göstərməlisən, dilə gətirməlisən ki, bu mənə xoş deyil və mən buna getməyəcəm. Mən buna görə səndən dalaşmayacağam və yaxud da mən sənin bu sözündən təsirlənməyəcəm. O demək deyil ki, mən səni incidəcəm. Sadəcə mənə bu xoş deyilsə, sən mənə bunu deməyəcəksən. Bu indi biraz daha sərt versiyadır. Bunun yumşaq versiyasında mən sizə deyəcəm. Deməli, birinci nədir? Sərhəd çəkirik. Sərhəd nədir? Bizim qoruyucu qalamız. Olmalıdırmı? 100%. Özümüzü sevməliyik. Nəyə görə? Çünki sərhədləri müəyyən eləmək üçün biz özümüzü də özünü sevən insan sərhəd çəkə bilir. Özünü sevməyən insan daima qorxur. İtirilərəm, qaçaram, başqalarını razı sala bilmərəm. Və belə-belə özünü sevməməyə başlayır. Özünü sevən insan zaten hamını məmnun etməyə çalışmaz. Deyər ki, mən fərdiyəm və mən bu xüsusiyyətlərimə rəğmən sevilməyə dəyərəm və mən özümü bu şəkildə sevirəm və qəbul edirəm. Bu arada özümü bu şəkildə sevirəm, qəbul edirəmlə özümü inkişaf elətdirmirəm başqa şeylərdir. Yəni özünü sevə bilərsən, qəbul edə bilərsən, amma o demək deyil də sənin haqqında deyilən fikirlər, tənqid və ya təklif
qurban verməkdən qurtarmalıyıq. Başqaları deyək ki, bizim manipulyasiya edir ki, sən beləsən, biz bilməliyik ki, biz fərq qoymalıyıq ki, sən məni bunu istəyərəkmi deyir, yoxsa nəsə bir hansısa bir mənfəət mi güdür və ya məni aşağı çəkməyə görə mi deyir. Ona görə də enerjimizi daima qorumalıyıq. Yavaş-yavaş keçim növbəti mövzumuza ki, biz artıq çatdırıraq da, vaxtımız çünki sürətlə gedir və biz mövzumuzu çatdırmalıyıq. Baxın bir dəqiqə çata. Deyəsən heç kəsin sualı yoxdur. Onda biz keçirik növbəti hissəmizə. Deməli, biz sərhədlərdən danışdıq, sərhədin bərpasından danışdıq. Artıq biz yox demək sənətinə keçid alacağıq. Yox deməyin, bəzən sual verirlər ki, demək sənətdir. Bəli, yox deməyin özü də bir sənətdir. İncə sənətin də özü bir sənətdir. Yox, özü də bir sənətdir və biz bunları öyrənməliyik. Baxın, niyə öyrənməliyik? Çünki öyrətməyiblər. Zamanında bizdən bunu məhrum ediblər. Ona görə də biz bunları bilmirik. Yaxşı, yox demək sənətində biz nədən başlayırıq? Birinci növbədə fərqindəlik olmalıdır. Yəni, baxmalıyıq ki, hansı hissələrdə məni manipulyasiya edirlər, məni, necə deyim də, vadar edirlər ki, mən hə deyim. Və daxili narahatlıq hiss edirəm. Nə vaxt olur bu? Hansı məqamlarda, nə olanda məni insanlar manipulyasiya eləyir, mən daxil olaraq narahat oluram, bunun fərqində olmalıyıq. Yox deməyi öyrənmək üçün. İkinci, aydın şəkildə ifadə eləməliyik. Dolayı yolla deyil. Nəzakətli və qətiyyətli şəkildə qərarlarınızı və yox sözünü bildirməlisiniz. Yəni, tutalım ki, deyirik ki, deməzsiniz ki, mən bu yerə getmək istəmirəm. Deyirsiniz ki, ayda mən gedərdim, indi qoy bir dənə vaxtıma baxım, planıma baxım, plan qurmuşam yoxsa yox. Əgər qurmamışamsa səndən gedərəm. Ayda planımda var, amma sənlə də getmək istəyirəm. Bir var belə deyəsiniz. Bir də var sizə deyir ki, dostunuz, misal üçün, gedək də gəzməyə. Sən deyirsən ki, yox, bugün mənim vaxtım yoxdur. Qətiyyətli şəkildə deyirsən ki, mən bunu bugün eləyə bilməyəcəm. Səni dilə tutmağa çalışacaq, tutalım. Nə olar ki, bir dəfə gedək də. Əgər ürəyindən keçirsə, get. O demək deyil də, mən sərhəd qoymuşam, getməyəcəm. Amma əgər 100%, yəni bir var 50-50-yə gedə də bilərsən, getməyə də, bir də var 100% getmək istəmirsən və heç cürə sən də alınmır. Onda bir başa deyirsən ki, yox da məndə bugün almayacaq, heç cür alınmayacaq. Yəni, israr eləmə. Yəni, sərhəd çəkmək o demək deyil, biz heç kəs israr eləməsin. Yəni, biz onlara daima hamıya sərhəd çəkək ki, yox, mən bir dəfə dedim, yox deməli, yox, bu deyil. Sadəcə kimsə bizə nəsə təklif eləyəndə, biz ümumiyyətcə ora getməyəcəksə, onda birbaşa olaraq deyirik ki, yox da, yəni, israr eləsən də bu dəfə gələ bilməyəcəm. Amma elə vaxt ola bilər ki, deyərsiniz ki, 50-50-yə qalmışam, gələ də bilərəm, gəlməyə də, onu da deyə bilərsiniz. Amma yox deyəcəksinizsə, birbaşa olaraq deyin ki, yox, mən bunu eləməyəcəm. Və israr gəlsə də deyin ki, yəni bu dəfə naz eləmirəm də, həqiqətən yox deyirəm. Sonra dəyərlərin qorunması lazımdır. Yəni şəxsi dəyər və prinsiplərinizi heç bir müvəqqəti sosial maraq üçün güzəştə getməyin. Yəni bu nə deməkdir? Biz dəyərlərimizi qorumalıyıq ki, mən niyə buna yox deməliyəm? Bəlkə bu mənim dəyərlərimə uyğun deyil. Aydındır? Tamam. Keçirik növbəti hissəyə. Sağlam münasibətlərdə biz nə edirik? Bu qələmin münasibəti və sağlam sərhədli münasibətin fərqini sizə göstərəcəm. Özünü ifadədə nə olur? Bu qələmin münasibəti, yəni toksik münasibətdə bax belə olur. Fikirlərimiz gizlədirik, hamı ilə razılaşırıq. Amma sağlam sərhədli münasibətdə nə olur? Biz fərqli baxış bucaqlarını sərbəst şəkildə ifadə eləyirik və heç nədən çəkinmirik. Bu nə deməkdir? Tutalım ki, müdürünüz sizə deyir ki, səni bugündən filan otağa yer dəyişmə eləyəcəm. Sən burada oturacaqsan. Müdürün sənin fikrinlə, sərhəddindən razılaşmam başqa bir mövzudur. Amma məsələ nədir? Deyir ki, yəni mən sənin üçün bu otağı müəyyən eləmişəm. Bu qələmin nə edəcək sizcə? Bu iki variantdan fikrini gizlədib hamı ilə razılaşacaq, yoxsa fərqli baxış bucağını sərbəst ifadə edəcək? Bu qələmin hansını eləyəcək? Bir yoxsa iki? Razılaşacaq. Aha. Tamam, salam. İndi qoşdum. Zəhmət olmasa qısa təkrar edə bilərsiniz. Pərviz bəy, o qədər şeydən danışmışıq ki, təəssüf ki, qısa təkrar edə bilmirəm. Amma siz bundan sonrasında qoşulun, narahat olmayın. Başa düşəcəksiniz. Nəsə sualınız olsa verərsiniz. Aha, deməli, dediniz ki, müdürü ilə razı olacaq. Bəli. Ona görə razı olacaq ki, baxın, yenə də deyirəm, ola bilər, müdürü ilə sərhəd çəkir, yenə də müdürü deyir ki, yox da mən səni bura qoyacam. Bildirir ki, biz artıq rəhbər şəxs, onun sözü birbaşa olaraq rəhbərdir də, yəni onun sözü həyata keçiriləcək. Amma bir var ki, mən bunu etirazımı bildirirəm, həyata keçirilsin. Bəlkə nəsə dəyişər, dəyişməyə də bilər. Bir də var ki, mən heç nə deməyim və o da düşünsün ki, hədə bunu elə ürəyindən imiş bu qərarım.
Aydındır. Deməli, nə edirik? Bu qələmin münasibətində nə olur? Özümüzü ifadə edən fikirlərimizi gizlədirik, hamı ilə razılaşırıq ki, qoy birdən müdürüm məndən fərqli münasibəti. Amma sağlam sərhəddə nə edirik? Deyirik ki, mən bu yeri çox da bəyənmirəm, olar ki, başqa yerə keçək. Olar ki, öz əvvəlki yerimdə qalın və yaxud. Müdür deyə bilər ki, məsəl üçün olar, müdür deyə bilər olmaz. Bu artıq məsələnin ikinci tərəfidir. Qərar qəbuluna baxaq bu qələmin münasibətində. Toksik olan nədir? Digər tərəfin istəklərinə kör-körana tabi olur. Tutalım ki, müdür deyir ki, saat 6-da işdən çıxmalı, deyir ki, saat 7-yə qədər otur, mənim işlərimdə kömək elə. Hər gün saat 7-yə qədər otur və mən sən buna görə əlavə maaş verməyəcəm, amma mən sən müdürünəm də, nə olacaq ki, otursan. Amma sağlam sərhədli münasibətdə nə edirik? Qarşılıqlı hörmət və ortaq konsensus əsas götürülür. Yəni, deyirik ki, müdürüm, sənə hörmət eləyirəm, amma mənim də işlərim var axı. Onda mən sənə 15 dəqiqə vaxt ayıra bilərəm. Çünki daha çox üçün mənim vaxtım yoxdur. Mənim evdə də işlərim var və onları çatdıra bilməyəcəm. İş vaxtım da qutarıbdır. Bu şəkildə, məsələn, biz, belə deyək də, necə deyim, kompromisə, yəni güzəştə gedə bilərik. Üçüncü, emosional durum. Bu qələmin münasibət, toksik münasibətdə necə olur? Davamlı yorğun oluruq, tükənmə və incilik daxilimizdə yığılır. Sağlam sərhədli münasibətdə nə olur? Daxili rahatlıq olur, enerji artımı olur, güvən hissi hökm sürür. Yəni, istədiklərimizi deyə bilirik. Yaxşı, gəlin görək, biz bu qələmunu necə aradan qaldıra bilərik? Yəni, biz öz rəngimizdə necə ola bilərik? Birinci mərhələdə diaqnoz qoyuruq. Biz birinci növbədə aşkar eləməliyik ki, biz hansı zəif nöqtələrimiz var bizim. Öz zəif nöqtələrimizi tapmalıyıq ki, tutalım ki, biz hansı zəif nöqtələrimizdən insanlar manipulyasiya edir, müdürüm ola bilər, iş yoldaşım ola bilər, fərqi yoxdur. Hansı zəifliyimlə istifadə edir. Ona görə də biz nə edirik? Bu maskanı aşkar edirik. İkinci mərhələdə inşa eləməkdir. Yəni, şəxsi sərhədlərimizin çəkilməsi və daxili dəyərlərin formalaşdırılmasıdır. Bu nə deməkdir? Birinci diaqnoz qoyduq ki, mənim zəif nöqtələrim nələrdir? İkinci, sərhəd çəkməyi öyrənirik ki, mən sərhəd çəkməliyəm. Bu, mənim dəyərlərimə uyğun deyil. Dəyərlərimi müəyyən edib sərhəd çəkməliyəm. Üçüncü, təcrübədir. Münasibətləri korlamadan yox demək praktikasını eləməlisən ki, yəni, bir var ki, yox deyəsən, mən bunu eləmirəm, yox. Çıx get, yəni müdürə qapını çırpıb gedəsən, bu artıq münasibətləri körlüyor. Amma bir də var ki, sən deyirsən ki, izah edirsən ki, bu məndə alınmayacaq da, yox deyirsən. Yəni o yoxun da təhəri var. Ona görə təcrübə lazımdır. Dördüncü də azadlıqdır. Yəni sağlam münasibətlərin qurulması və daxili azadlığın davamlı qorunması strategiyası. Bir də başdan deyirəm bunları. Birinci nədir? Diaqnoz qoyuram. Mənim zəif tərəflərim nədir ki, insanlar məni bu nöqtələrimdən istifadə edir. İkinci, şəxsi sərhəd çəkməyi öyrənirəm ki, mənim dəyərlərim budur və sərhəddə belə çəkməliyəm. Üçüncü təcrübədir. Mən yox deməyi öyrənirəm, praktika edirəm və dördüncüdə sağlam münasibətlər qurmağı öyrənirəm ki, daxili azadlığım davamlı qoruya biləm. Ona görə də dostlar, özümüzü itirmədən münasibətlər qurmaq, sərhədlərimizi müəyyən eləmək bizim özümüzün əlimizdədir. Buna görə də çalışmalıyıq ki, biz öz sərhədlərimizi qoruyaq. Bu qələmun nədir? Bu qələmun öz rəngini, yəni istənilən rəngə uyğunlaşan bir heyvandır. Ona görə də bizim təlimimizin adı da bu qələmundur ki, yəni başqalarının rənginə hamı ilə razılaşdıq, öz rəngimizi itiririk. Ona görə də mövzumuz sərhədsiz bu qələmundur. Yəni, öz şəxsi sərhədlərini çəkə bilməyən insan mənasında. Mən razılaşdım, çünki əlverişlidir mənim üçün. Bəli, bu da ola bilər. Biz o demək deyək ki, biz razı olmadığımız şeylərə etiraz eləyə biliriksə, şəxsi sərhədlərimiz qorunur. Yox, razı olmadığımız şeyə etiraz eləyə bilmiriksə, burada artıq problem var. Sualı olan varmı? Çata da yaza bilərsiniz, belə verə də bilərsiniz. Mən artıq təlimimizi yekunlaşdırmağı istəyirəm, çünki biz çox şeydən danışdıq və vaxtımıza 9 dəqiqə qalıb. Kimin sualı var və yaxud da kimin təklifi var? Eşitmək istəyərdim. Və ya siz həyatınızda bu qələmun olaraq özünüzü necə, harada gördünüz? Bu qələmun kimi gördünüz, yoxsa sağlam sərhədli insan kimi gördünüz? Necə gördünüz? Kim demək istəyir, səs açıb? Səsinizi eşitmək istəyərəm açığı. Kim deyə bilər? Siz özünüzü burada hansı hissədə görürsünüz?
Bəlkə sağlam sərhəd çəkən insanlar qrupundasınız, yoxsa bu qələmun insan qrupunda? Bəli, bu arada bizim qrupumuz var, dostlar. Səbinə xanımın da qrupu var, mənim də. Mən qrupu göndərəcəm sizə. Qrupun linkini də göndərəcəm və yeni kurs qrupumuz var. Orada mən qrupu açacağım. Siz ora fikirlərinizi yazsanız çox gözəl olar. Bir də ki, bizim Instagramda postlerimiz var. Orada da təlim haqqında fikirlərinizi yazsanız bizə dəstək olmuş olarsınız. Çünki bizim buradan qazancımız sadəcə olaraq sizin fikirlərinizdir. Amma yazmaya da bilərsiniz, ürəyinizdən necə keçsə. Mən özümü sağlam olaraq gördüm, çünki öz üzərimdə çox işlədim. Həm işlə, həm münasibətdə. Süpersiz Aliyə xanım, sizin adınıza çox sevindim. Bu qələmun, amma bundan sonra yox, Samsung SM52 A25 adınızı bilsəm daha yaxşı olardı, belə oxuya bilmirəm. Bu qələmun, amma bundan sonra yox. Super, deməli sizin qazancınız bu təlimdən sonra artıq bu oldu ki, mən bu qələmun olmayacağım. Adım Nurxanə, çox gözəl Nurxanə xanım, sizin adınıza da sevindim. Mən də yazmışdım. Nəyi yazmışdınız? Mən sizi görmədim. Bir ara bu qələmun idim, indi isə yox. Nə dəyişdi? Xiaomi adınızı da desəz çox məmnun olardım. Sizdə necə dəyişdi? Özlərinizdə mi işlədiniz, yoxsa nə etdiniz? Bizlə də paylaşın, zəhmət olmasa. Mən çox sevinirəm ki, insanlar özlərində işləyirlər və öz sərhədlərini çəkməyi öyrənirlər. Baxın, sərhəd çəkmək o demək deyil ki, biz başqalarını əzməliyik. Sərhəd çəkmək o deməkdir ki, bəli, razılaşdığım şeylərlə razılaşıram. Razılaşdığımız şeylər üçün sərhəd çəkməyə heç bir ehtiyac yoxdur. İstər münasibətdə, istər işdə. Razılaşmadığım şeylərdə mən sərhəddimi çəkməliyəm. Məsafəmi qoymalıyam ki, sən məndən bu cür davrana bilməzsən, sən mənə bu cür şəkildə yanaşa bilməzsən. Çünki mən özümə hörmət edirəm, mən özümü sevirəm. Sərhəd çəkmək budur. Sərhəd çəkmək qarşı tərəfə əzmək deyil, öz fikrimi ifadə eləyib, mənə bunu edə bilməzsən deyə bilməkdir. Və ya mənə bunu etsən, mən bu yerdə qalmayacam deməkdir. Mənə bunu etsən, səni ilk yerə qoymayacam deməkdir. Aha, oxuyuram indi. Mən də yazmışdım, özlərimdə işlədim, məsafə saxladım insanlarla. Super. Yəni, sizin də adınıza çox sevindim. Ümid edirəm ki, bunu davam eləyərsiniz. Siz deyəsən Nurxanə xanım idiniz, yoxsa yox, Xiaomi kimi idi? Adınızı bilmirəm. Gülbacı, Gülbacı xanım. Laf gözəl. Hamınızın adına sevindim ki, bu təlimdən sonra da əminəm ki, bu qələmun olanlar bu yoldan imtina eləmək üçün özlərlərində işləyəcəklər, psixoloji dəstək alacaqlar. Bu arada mən özüm psixoloqam. Həm klinik, həm təhsil psixoloquyam. Özüm haqqında məlumat vermədim. Deməli, həm Arkansas Universitetindən klinik psixologiya kursunu bitirmişəm, həm Fatih Sultan Mehmet Vakfından evlilik və ailə danışmanlığını bitirmişəm. Yazar Adil Yıldırım Gökhan Çınardan təlimlər almışam, daha doğrusu kurslar keçmişəm. Eyni zamanda Cognitive Disorders və müxtəlif klinik psixologiya kurslarını keçmişəm. Bundan əlavə həm yazılar yazıram, məqalələr yazıram, həm təlimçilik eləyirəm, həm psixoloq olaraq seanslar keçirəm, həm təhsil sektorunda, belə deyək, həm təhsil sektorunda da psixoloq kimi işləyirəm. Yəni şagirdlərlə, valideynlərlə, müəllimlərlə işləyirəm. Ekstra olaraq da klinik psixoloqam, insanlarla fərdi terapiyaları, fərdi və qrup terapiyaları keçirdirəm. Deməli, Adil Yıldırımı izləyirəm. Lap yaxşı, amma bəzi şeyləri qəbul eləyə bilər, oradan bəzi şeyləri yox. Çünki onlar, Adil Yıldırım əslində yazardı, amma çox maraqlı fikirləri var. Razılaşdığım və razılaşmadığım yerlər də var, amma mən psixoloq kimi yanaşıram. Nə qədər fərqli sahələr insanlarla təlimlər götürsəm də, məsələn, Gökhan Çınar əslində psixoterapevtdir və o özü həm belə deyək, bir proqram aparır, həm də klinik psixoloqdur və çox normaldır. Məsələn, ondan mənim kurs götürməyim mənə çox maraqlı idi. Adil Yıldırımdan da həmçinin. Təşəkkür edirəm Aliyə xanım. O zaman fikirlərinizi əgər istədiyiniz təqdirdə sizin sərhədlərinizə hörmət eləyəcəyimiz çərçivədə və bizim sərhədlərimizə hörmət eləyəcəyimiz çərçivədə paylaşa bilərsiniz. Paylaşmaya da bilərsiniz. Buna da hörmətlə yanaşırıq. Sualınız yoxdursa, mən artıq təlimimizi yekunlaşdırmaq istəyirəm. Yox, əgər varsa sizi dinləyə bilərəm. Xeyir olsun xanım. Sual verə bilərəm. Belə
sərhəddi qoymaq üçün nələr etməliyik? Yəni onlara zəhmət olmasa ətraflı deyə bilərsiniz. Tamam, əslində elə başından biz bunları danışırdıq ki, Pərviz bəy, siz yarımçıq deyəsən qatıldınız, qaçırtmısınız. Hə, bəli, gec qoşulmuşam. Baxın, sağlam sərhəd qoymaq üçün icazənizlə izah edeyim. İlk növbədə biz bilməliyik ki, qarşı tərəf, biz öz zəif tərəflərimizi tapmalıyıq. Niyə mən sərhəd qoya bilmirəm? Bu sualı özümüzə verməliyik. Daha sonra zəif tərəfimizi tapdıqda tutalım ki, bu səbəbə görə. Ondan sonra onun üzərində işləməliyik ki, mən bunu necə dəyişə bilərəm? Mən bunu niyə eləyirəm? Başqalarını məmnun eləmək mənə nəyi qazandırır? Mən niyə özümü eşitmək istəmirəm? Və başlayırıq artıq bir dəfə, iki dəfə yox deməyi öyrənməyə. İçimiz yansa da, parçalansaq da, bəzən yox deməyə başlayırıq insanlara ki, tutalım falan yerə gedək, yox bugün alınmır. Amma yenə də deyirəm, istəyirsinizsə getməmək, onu da deməlisiniz. Amma içinizdə olmasın da ki, mən buna yox desəm, bu çıxıb gedəcək. Buna rəğmən deyin, getsə belə deyin. Çünki yox demək sizin özünüzdə olan hörmətinizi göstərir. Sonra praktika edirsiniz bu yoxları. Birinci nədir? Zəif tərəflərimizi tapdıq, yox deməyi praktika edirik, təcrübə qazanırıq və sağlam münasibətlər qurmağa başlayırıq ki, bunu eləsəm mən sənin həyatında, yəni mən bu yerdə qalmayacağam. Tamam, sən bir də bu hərəkət eləsən, mən sənin yanında qala bilməyəcəm, çünki bu mənə xoş deyil. Məsələn, bir misal gətirim. Tutalım ki, sizin sevdiyiniz bir şəxs, sevdiyiniz, necə deyim, tutalım ki, əks cinsdən münasibətiniz var da, sevgilisiz. Sizə deyir ki, bu günləri tutalım, gəl gedək sinemada vaxt keçirək. Siz də deyirsiniz ki, axı mənim iş saatim saat 7-də tutarır da, sənə uyğun olar 7-də gəlib sən yut. O da deyir ki, yox da uyğun olmaz. Onda gəl ya ortaq qərara gələk vaxt seçimində, ya da başqa vaxta salaq. O da deyir ki, yox, nə danışırsan, ya bugün gedirik, ya da mən səndən ayrılıram. Başlayır sizi manipulyasiya etmək. Siz də deyirsiniz ki, ay insan, yəni mən sənə demirəm ki, mən səninlə oraya getmək istəmirəm. Mən sənə deyirəm ki, mənim iş saatim bu vaxt çıxır. Sən də deyirsən gecə çıxa bilmirəm. Mən də deyirəm başqa vaxta salaq. Niyə bunun problemi edirsən? Yox, deməli sən məni istəmirsən. Deməli sən başqasını istəyirsən. Sənin gözün artıq məni görmür, məndən soyumusan. Belə eləyəndə biz də başlayırıq allanmağa, deyirik, ayda, onun ürəyini qırdım. Yaxşı, sən xətrivə bir saat tez çıxaram falan. Və bu bir saatlar nə edir? Davamlı olaraq artmağa başlayır. Həmin qarşı tərəf daha çox bizdən bunu istəməyə başlayır. İstəyirsinizsə eləyin, bir dəfə, iki dəfə, amma görürsünüzsə ki, hər dəfə bu artıq toksik hal alır. Aydın oldu fikrim Pərviz bəy? Ayrılırsan yolun sağı ilə. Aydın oldu, təşəkkür edirəm. Və bir də siz burada dediniz ki, bu qələmum, yəni o nə deməkdir ki, bu qələmum? Bu qələmun bir heyvan adıdır. Yəni o öz rəngin, hər rəngə uyğunlaşır da. Ona görə biz adım belə qoymuşuq. Sərhədsiz bu qələmun. Siz o mənada, deyil, yəni aydın bildim. Bəli, hamını məmnun eləyir, ona görə də öz rəngi olmur. Və bir də zəhmət olmasa, mövzu ilə bağlı və sağlam sərhəddə qoya bilmək barədə hansı kitabları tövsiyə edə bilərsiniz? Pərviz bəy, bilirsiniz bu sağlam sərhəd qoymaq kitabla öyrəniləcək bir şey deyil və mən sözün açığı ki, bu mövzuda kitab məsləhət görmək istəmirəm. Ona görə ki, bu praktikada qazanılan bir şeydir. İstəsəz internetdə 100 dənə sərhədlə bağlı kitab var. Sınırlar var məsəl üçün. Kitab məndə də var o kitab. Yaxşı kitabdır. Sınırlar yazsız, yazarın adı yadımdan çıxıb, amma kitabın adı Sınırlar idi. İstəsəz elə bir kitab oxuya bilərsiniz. İstəsəz YouTube-da yazıb şəxs sərhədlərlə bağlı maraqlana bilərsiniz. İstəsəz psixoloq dəstəyi ala bilərsiniz. Yəni ürəyiniz necə istəyir elə maraqlanın, amma tətbiq eləyin. Yəni oxudum, izlədim yox, tətbiq eləyin ki, nəticəsini görəsiniz. Aydındır, təşəkkür edirəm. Siz özəl klinikada çalışırsınız? Mən özəl olaraq çalışıram, bəli. Özəl indi klinika deyil də, yəni şəxsi çalışırsınız. Bəli, şəxsi olaraq çalışıram. Aydın, təşəkkür edirəm, sağ olun. Buyurun, xoşdur. Başqa sualı olan var? Əgər sualınız yoxdursa, mən sizlə sağollaşıram. Çox sağ olun bu bir saatda bərabər olduğunuz üçün. Mən çox sevinirəm ki, bu qədər aktiv insanlarla təlim keçdim. Hər zaman mənim təlimlərim həqiqətən tüm səmiyyətimlə deyirəm. Hər zaman. Bir şey sual verə bilərəm sizə, üzrlü sayın sözünüzü də kəsdim. Buyurun.
Narsist insanlara qarşı necə davranmaq lazımdır? Yəni onların qarşısını necə almaq lazımdır? Bu haqqda danışa bilərsiniz? Bu bugünün mövzusu deyil. Sadəcə onu deyim ki, heç kəsə görə, birinci növbədə heç kəsə narsist diaqnozu qoymayın. Hər birimizin içində narsist tərəflər var. Və hətta psixoloq olaraq biz belə insanlara diaqnoz qoymuruq birbaşa olaraq. Diaqnoz qoymayın. Şəxsi sərhədlər. Baxın, bugünkü mövzumuz sərhəd çəkməyi öyrənməlisiniz. Ən gözəli budur. Sərhəd çəkməyi öyrənsəz, sizə nəinki narsist, psikopat olsun, şizofren olsun, fərqi yoxdur. Artıq onlar belə yaxın durmayacaq. Və bunu siz içdən-içə də çəkməyi öyrənməlisiniz. Sizin dildə dedim, amma içimdə inanmıram, belə olmamalıdır. Yaxşımı? Mövzumuz olmadığına görə çox təəssüf ki, mən ondan danışa bilməyəcəm. Bugün vaxtımız da çox azdır. İstəsəniz, dediyim kimi, çox sağ olun. Bu cür maraqlı suallar verdiyiniz üçün, aktiv iştirakınız üçün təşəkkür edirəm. Bizim qruplarımız var. Bəli, mən şəxsi olaraq işləyirəm. Çünki, belə deyim də, bu mənə daha rahatdır. Klinikalarda da işləyirəm. Amma hal-hazırda özüm yay ayları olduğuna görə fərdi olaraq seanslar götürürəm. Ona görə də kim istəsə müraciət eləyə bilər. 2 dənə qrupumuz var, qoşula bilərsiniz. Biri təlim qrupudur, biri də arada bir səslər atıram, söhbətlər eləyirəm. Bir də Instagramdan da izləyə bilərsiniz. Düzdür, orada çox aktiv olmuram, amma artıq olmağa başlayacağam. Fikirlərinizi də kommentlərə istədiyiniz təqdirdə yaza bilərsiniz. İstəməsəz yazmaya da bilərsiniz.